Hər vaxtınız xeyir, xanımlar, gül həvəskarları, dostlar, necəsiniz? İnşallah yaxşı olun, yaxşı olarsınız. Baxın, belə güllərimi sulamaq üçün çıxartmışam. Bunlar aşkın gözyaşı deyirlər. Mən həmişə buna yarpağından budaqlayan güllərdir bunlar. Ancaq bu dəfə mənimkilər bilmirəm niyə hələ ki heç nə çıxartmayıblar. Bunları mən elə belə təmiz su ilə sulamışam. İndi isə vitaminli su ilə sulayacağım. Bu almanın qabığından, armudun qabığından bir dənə almanı elə belə doğramışdım. Elə bir 1-3 litrlik bankiya. O həmin sudandır. Baxın rənginə. Mən bunu sonra həm süzürəm, həm ələkdən keçirdirəm. Təmiz olsun deyənə. Görürsünüzmü? Biraz rəngi var. Qəşəng. Bu adicə almanın qabığından hazırladığım sudur. İndi bunlardan tökəcəm güllərimin dibinə. Sizler de hazırlayıp tökebilirsiniz. Bilirim eləyirsiniz. Həyat evlərində lap yaxşıdır. Birisi biz bir evində oluruq. Ona görə də biraz bizdə çətinlikdir. Hər şey evin içərisində. Ancaq onu ilə də nəsə saxlayırıq. Bu məndə baxın belə aşkın gözyaşlarıdır. Çox da qəşəng böyüyübdü. Burasında bir dənə balaca bir budağı var. Balası çıxardım. Ancaq ki beləndik yoxdur. Biri də bunda olmalıdır. Bunu mən elə bil burada otaqda stolun üzərinə qoymuşam. Tabletkanın üzərinə orada çəkirəm. Baxın. Və belə. Mətbəx xuna tabletkasının üzərindədir. Və belə. Balaca da var. Bunu mən elə bil yanından çıxan balaca budaq kimi olanlardan əymişdim. Yarpağından balalayanlardan. Bu da bitifdir. Biri də buradadır. Baxın. Çox gözəldir. Çox. Ancaq deyim sizə. Bunlar bu dəqiqə çöldə olurlar. Pəncərənin arxasında reşutkanın içərisində. Orada saxlayıram. Bu dəqiqə qoymağa çərdə yerim olmadığına görə. Bax belə. Yəqin ki xoşunuza gələcək. Vitaminli su yenə deyirəm. Almanın armudun qabığı idi. Əgər istəyərsinizsə da. Belə bir diş sarımsağı da içinə ya da ona da ayrıcana eləyə bilərsiniz. İndi onu da eləyəcəm bir dəfə. Eləyəndə də göstərəcəm. Mən o günkü videomda vitaminli su düzəldən də göstərmişdim. Hər dəqiqə elə bil onu çəkə bilmirəm. Çəkə bilmirəm yox. Çəkmirəm ki, adi bir işdir. Özünüz də eləyə bilərsiniz. Bilirəm, yazırsınız, eləyirik. Çox da qəşəng alınır. Baxın bir əgər eləməsək bunlar belə ola bilməzdir. Görürsünüz mü? Çox gözəldirlər. Baxın. Bunları mən əvvəlcə evin içərisində pəncərənin qabağında saxlayırdım. Sonra ora kalonşalar qoydum ki, kalonşaların çiçəyi açsın. Bunları çıxartmışam çölə. İndi kalonşalar çiçəyi açmağa başlayırlar. Ona görə olan yerlərini dəyişdirmişəm. Bu da balaca olandı. Görürsünüz mü yarpağını? Çox qəşəngdirlər. Baxın. Bu ondan da gözəl görsəni, balaca qabda olmağına baxma. Baxın. Ancaq eyni kötüydən, eyni ağacdan, eyni yarpaqlardan əmələ gələnlərdir. Yəqin ki, inşallah xoşunuza gəldi. Mən buların altını, əvvəlcə sularını tökmüşdüm. Baxın, yumuşaq qara torpaqdadır. Əvvəlcə sulamışam adi suyla. İndi mən buların hərəsinin dibinə təxminən bir yarım stəkan tökürəm. Bunların altında çöldə olduğuna görə altında qab qoymamışam. Dedim ki, axıtmasın. Baxın, belə buradan su çıxdı, axmağa başladı. Ona görə suyu biraz az tökdüm. Ancaq təxminən bu 1 litrlikdir. 1 litrlikdən hərəsinə yarım stəkan, yarım stəkan tökəcəm. Qalanı atmıram heç vaxt. O birisi güllərimə tökürəm ki, onlar da çox qəşəng vitaminli sularına. Bu kalonşa yarpağı qırılmışdı, qoymuşam. Baxın, bu da burada bir bağlaca əlimin içində mən görsənmi kötüyü çıxardım. Bax, nazik. Bu da orada bitmək istəyir. Bitərsə də ayıraram. Bilirsiniz, yerim yoxdur ona görə. Ayırmaq biraz çətin olur mənə. Qab qoymağa yerim yoxdur. Hələlik, sizin də başınızı ağırtmayayım. İnşallah xoşunuza gələn bir video oldu. Əgər xoşunuza gələrsə, abunə olun. Şərhlərinizi yazın, like eləyin. Bunlar hamısı ücretsizdir, pulsuzdur sizler için. Bizə elə şərait yaratmırlar. Biz özümüzə heç nə yaza bilmirik. Heç nə də eləyə bilmirik. Ona görə sizlərdən gözləyirik. Sağ olun.
Özünüzə müğayət olun. Yeni videolarımızda inşallah görüşərik. Sağlıqla qalın.